Ölkəni bürüyən koronavirus pandemiyası dövründə Naxçıvanda iş yerlərində indiyə dək heç bir koronavirus məhdudiyyəti tətbiq olunmayıb. Bütün özəl və dövlət şirkətləri işləyib. Buna baxmayaraq, Azərbaycan hökumətinin koronavirus kompensasiyası kimi ayırdığı ailə 190 manat özəl şirkətlərin bütün işçilərinə verilib. Ovqatkoma istinadən xəbər veririk ki, bu heç də o demək deyil ki, dövlət hesabına kompensasiya verilən işçilər koronavirusun keyfini çıxara biliblər. Əsla. Məsələ burasındadır ki, eyni ailədən neçə nəfərin olmasında fikir vermədən hər işçi üçün ödənən 190 manat kompensasiya sonra onların maaşından çıxıb. Yəni, özəl şirkətlərin işçiləri əslində eyni maaşı alıblar. Sadəcə olaraq onların maaşının bir qismi dövlət tərəfindən ödənilib. Koronavirus təhlükəsi ilə üz-üzə qalan səhiyyə işçiləri isə bu fürsətdən yararlana bilməyiblər. Onlara nəinki kompensasiya pulu verilməyib, əksinə maaşlar da 10% kəsilib. Bu isə tip işçiləri arasında ciddi narazılığa səbəb olub. Onlar bütün dünyada faktiki ölüm təhlükəsi ilə üz-üzə qalan koronavirusla mübarizənin ön cəbhəsində yer alan tip işçilərinin maaşı 300-400% artırıldığı halda öz məvaciblərinin niyə 10% kəsilməsini anlamaqda çətinlik çəkirlər. Hansı səbəbdən koronavirus kompensasiyası özəl şirkətlərə verilir, amma dövlət məmurları öz halal haqlarından da məhrum edilirlər. Şikayətçilər iddia edirlər ki, tibb işçilərinin maaşları bu ilin fevral ayından o zamanki Maliyyə Naziri Səbuhi Məmmədovun şifahi göstərişi ilə kəsilib. Bundan bir ay sonra, mart ayının 23-də Naxçıvan Muxtar Respublikasının baş naziri təyin olunub. Tibb işçiləri hesab edirlər ki, Səbuhi Məmmədov onların maaşının Muxtar Respublika rəhbərliyinin gizli kassasına yönətdiyi üçün baş nazir təyin olunub. Yəni, bir növ həkim və tibb başçılarının boğazından kəsilən dırnaqarası hörmət hesabına Muxtar Respublikanın ali rəhbərliyini məmnun etdiyindən mükafatlandırılıb. Halbuki Səbuhi Məmmədovun Naxçıvanda xanlıq rejiminə son qoymaq üçün paytaxt tərəfindən indiki vəzifəsinə gətirildiyi güman olunurdu. Maraqlıdır ki, Səbuhi müəllimin özü də yeni vəzifəsini təhvil aldığı gün etdiyi çıxışında bu ümidlər cücərdən fikirlər səsləndirmişdi. Nuh Çıxanın məlumatına görə yeni baş nazir həmin çıxışında durğunluq və ətalət vəziyyətində olan Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin Muxtar Respublikanın inkişaf dinamikasına uyğun olaraq çevik və effektiv idarə olunan yuxarı icra orqanı kimi fəaliyyətini gücləndirəcəyinə və verilən tapşırıqları uğurla yerinə yetirəcəyinə söz vermişdi. Bəzi müşahidəçilər onun bu çıxışının rəsmi Bakıya ünvanlandığını və yaxın günlərdə Muxtar Respublikaya nəzarəti tam əlinə alacağına eyham vurduğunu düşünürdülər. Şikayətçilər onu da qeyd edirlər ki, üzərindən 4 ay keçməsinə rəğmən bizim kimi sadəlöv naxçıvanlılar Səbuhi Məmmədovun əlinə qayçı alıb. Ənənəvi iməciliklərdə kimlərinsə arxasında növbəyə durub gözlədiyini görəndə təəccüblənmiş, bu gedişlə Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin necə durğunluq və ətalətdən azad olacağı sualına cavab axtarmağa başlamışdıq. İndi Naxçıvandan olan son məlumatlar isə onsuz da öləzləşməyə başlamış ümidləri tamamilə soldurur. Əmin olmaq istəyirik ki, Səbuhi Məmmədov Muxtar Respublikadan gələn bu şikayətləri obyektiv araşdıracaq və lazımi tədbirlər görəcək. Beləliklə, ona duyulan ümidləri yenidən dirçəldəcək. Onu da əlavə edək ki, Naxçıvanda çox sayda holdinglər fəaliyyət göstərsə də, onların ildə dövlət büdcəsinə ödədikləri vergilərin həcmi 80 milyon dolları keçmir. Muxtar Respublikanı ayaqda tutmaq üçün Azərbaycan hökuməti ildə hardasa 400 milyon manat dotasiya verir. İddialar əgər doğrudursa, belə çıxır ki, həmin dotasiyalar özəl şirkətlərin əvəzinə işçilərə maaş olaraq verilir. Bəs Naxçıvan iqtisadiyyatının inhisarçıları olan həmin holdinglərin qazancı hara gedir? Zənnimizcə bu sual Səbuhi Məmmədovdan çox Azərbaycanın iqtisadiyyat naziri Mikayıl Cabbarovu düşündürməlidir.